Mənim Cülay Fərzəliyeva, 9 yaşım var. Mən 4 yaşımdan at sürməyə başlamışam. İndi isə 9 yaşım var və mən atları çox sevirəm. Mən atları çox sevirəm. Ona görə də hər gün yeməyimi yeyib sonra atlar sürürəm və yaxud hər gün dərsdən gələndə sonra hazırlayıram dərslərimi. Ondan sonra gəlib at çapıram. Mənim üçün heç bir atın fərqi yoxdur. İstənilən atı çapa bilərəm. Mənim ən sevdiyim at ərəb atı olubdur. At çapan olubdur. O da mənim kimi məşhurdur. Mən atlardan heç bir zaman qorxmam. Ona görə də atları çapıram və bizim atlar da bizə öyrəşibdir. Mən söz yadım artıq. Atlar çox sevdiyimə görə